Salam, hər vaxtınız xeyir, əziz və dəyərli tamaşaçılar. Sağlam Səhət verilişində yenidən hər birinizi xoş gördük. Xüsusən də xanımları maraqlandıran bir mövzunu bugün müzakirə edəcəyik. Süd vəzinin patologiyaları, xəstəlikləri haqqında söhbət aparacaq. Odur ki, bugünkü söhbətimizi qaçırmayın. Sağlam Səhətə baxırsınız və qonağımız Baku City Hospitalının həkimi, uzman radioloq Səriyə Allahverdiyevadır. Xoş gəlibsiniz, doktor. Xoş gəlib. Verilişimizin qonağı Səriyə xanımsa, deməli, süd vəzi haqqında söhbət aparacaq. Doktor, bu ay oktyabr ayı geridə qoyduq və oktyabr ayı süd vəzi xərçəngi ilə mübarizə aydır. Amma bu heç də o demək deyil ki, digər aylarda da rahat ola bilərik, heç süd vəzi xərçəngi haqqında düşünməyə bilərik. Elə deyil, bir həkimdən eşitmişdim ki, süd vəziniz varsa, deməli, süd vəzi xərçənginə hər kəs namizəd ola bilər. Həqiqətən mi, hər kəsin belə bir riski var, doktor? Təbii ki, hətta implant qoyulan, bütün süd vəzini boşaltdırıb implant qoyulan xəstələrdə belə bir hüceyrənin belə qalmağı kifayət edir ki, gələcəkdə süd vəzi xərçəngi riski yaransın. Doktor, hətta bəzən amputasiya edib tamam süd vəzini götürürlər. Bu xanımlarda süd vəzi riski tamamilə kökündən həll olunmuşmu olur? Xeyr, tamamilə əlbəttə kökündən həll oldu deyə bir söhbət yoxdur. Amputasiya olunan xəstələrdə belə onkoloqunun, cərrahın nəzarəti altında rutin, periodik həm ultrasəs müayinəsini icra edirik, lazımdırsa süd vəzi MRT-si müayinəsini icra edirik, mütləq nəzarətdə saxlamalıyıq. Çünki biz belə danışdığımız zaman izləyicilərimiz bəzən belə suallar verirlər ki, doktor, baxın, əgər xərçəng süd vəzində yaranırsa, süd vəzində kəsib götürüblərsə, belə kobud dillərdə desək, bəs xərçəng harada yaranır ki, sonra? Süd vəzini kəsib götürürlər. Makroskopik olaraq, bəli, çox hissəsi, %90-ı, hətta %99-u deyərəm ki, götürülüb. Amma o 1% ola bilər ki, bir neçə dənə hüceyrənin qalmağı belə, yəni süd vəzi hüceyrəsinin qalmağı belə, əlbəttə, gələcəkdə təkrar nüks yaranmasına və ya yeni bir ikinci başqa tür, başqa alt tipdə xərçəngin, süd vəzi xərçənginin yaranması mümkündür yəni. Yəni, bir hüceyrə bilə kifayət edir bizim üçün. Çünki bir izləyicimiz bizə yazmışdı ki, doktor, mənim anamda süd vəzi xərçəngi aşkar olunubdur və anam bu yaşdan sonra artıq 65 yaşı var, nə uşaq dünyaya gətirəsi deyil. Yəni, heç onu da narahat eləmir süd vəzi tamam götürürlərsə. Bizə yazmışdı ki, tamam götürürlərsə, onda ikinci mərhələ süd vəzi xərçəngi tapılmışdı. Tamam götürürlərsə, biz bu xərçəng riskindən tamam xilas olmuş olurukmu deyə sual vermişdi bizə. Təbii ki, bu halda birincisi limfa düyünlərinin vəziyyətində bilməliyik. Yəni, limfa düyünlərinə o aşkar olunduğu vaxtda metastaz var mıydı, yox muydu, kimyaterapiya alıbmı, radioterapiya alıbmı, almayıbsa xəstə özü imtina eləyibmi və ya həkim tövsiyə edibmi, bunların hamısını bilərək yola çıxırıq və əlbəttə ki, bilateral hər ki süd vəzi alınsa belə, mastektomiya olsa belə, mütləq zaten onkoloqlar özləri 3 ayda bir və ya 6 ayda bir ilk 5 il müddətində mütləq ciddi nəzarətdə saxlayır. Yəni, ilk bizim üçün 5 illik sağ qalım müddəti çox önəmlidir. 5 ildən sonra isə rutin ildə bir dəfə ultrasəs müayinəsindən keçiririk. Doktor, əgər bir qadının ailə hekayəsində süd vəzi xərçənginən ölüm olubsa, deyək ki, anasını itiribdirsə, bir bacısını, xalasını itiribdirsə, sırf özünü sığortalamaq üçün Angelina Jolie-nin bir misalı var, süd vəzi xərçəngi götürdü və süd vəzi xərçəngi riskinə görə süd vəzilərini çıxartdı və yerinə implant yerləşdirdi. Bunu hər ailə hekayəsində süd vəzi xərçəngi olan qadın edə bilərmi və edərsə bu onu xərçəngdən nə qədər sığortalamış olur? Əslində Angelina Jolie genləri dediyimiz, yəni artıq BRCA1, BRCA2 genləri, Angelina Jolie də BRCA2 genin müsbəti idi. Bu BRCA1, BRCA2, bəzi bir neçə dənə onkoloji gen paketi var ki, bunlar da müsbət çıxarsa, bu xəstələrdə bu cür xanımlarda digər xanımlara görə süd vəzi riski qat-qat daha çoxdur. Sadəcə süd vəzi deyil, yumurtalıq xərçəngi riski də yüksək olur. O səbəbdən Angelina Jolie onun anasında və bacısında da çünki süd vəzi xərçəngi var idi. Birinci dərəcə qohumlar bizim üçün daha önəmlidir, nəinki ikinci dərəcə. Ana-bacı bizim üçün birinci dərəcə qohum sayılır, xala qızı, digər qohumlar ikinci, üçüncü dərəcə sayılır. Bizim üçün əsas birinci dərəcə qohumdur. Əgər onlarda süd vəzi xərçəngi
aşkarlanıbsa, xanımın bizə müraciət edən pasiyentin özündən, yəni məsləhətdir ki, onkoloji gen paketi baxılsın. Yəni varsa, əgər müsbət çıxarsa, çünki anasında, bacılarında süd vəzi xərçəngi varsa, araşdırılmalıdır həm anası, bacısı, həm özü. Bu onkoloji gen paketini verməlidir. İçərisində təxmini 11-13 ədəd gen daxildir. Yəni bunların hər biri araşdırılır. Hansı müsbətdir? Müsbət olan ümumiyyətlə varmı? Bəzən elə olur ki, genetik olmur. Yəni süd vəzi xərçəngi genetik deyil. Belə olanda məsələn ehtiyac yoxdur. Yəni çıxartdı süd vəzlərinin amputasiyasına və ya yumurtalıqların amputasiyasına ehtiyac qalmır. Amma sadəcə olaraq əgər məsələn birinci dərəcə qohumunda, anasında və ya bacısında nəzərdə tuturam. Məsələn, atıram, anası 45 yaşında süd vəzi xərçəngi olubsa, qızında mənfi 10 qanunu keçərlidir. Yəni, 35 yaşından etibarən mütləq mamografiya başlamalıyıq. Gözləməməlidir artıq 40 yaş. Yox, 40 yaş, birinci dərəcə qohumunda, hansı yaşda, məsələn, həm anası, həm də bacısı süd vəzi xərçəngi olub, anası 45 yaşında, bacısı 42 yaşında. Ən kiçik yaşda olan bacısı sayılır. Düzdür, 42 yaşında. Demək, mənfi 10 qanununu bacısına tətbiq edirik. Yəni, 32 yaşından etibarən xanımın özündə standart rutin protokol müayinələrə başlamalıyıq. Çox maraqlıdır, doktor. Baxın, deyək ki, artıq bir qadında süd vəzi xərçəngi yaranıbdır. Amputasiya olunubdur. Bir süd vəzi. Təbii ki, bəzən implant qoyulanda hər iki süd vəzinə implant qoyurlar ki, simmetriya pozulmasın. Hı-hı. Əgər bir qadında artıq süd vəzi implantı varsa, mamografiya müayinəsinə keçə bilərmi? Çünki bununla bağlı bizə xanımlar çox yazdılar. Xüsusən oktyabr ayında yazanlar çox idi ki, məndə süd vəzi implantı var. Hətta deyək ki, sağlam bir qadında gedib bir mamoplastika, bir plastik əməliyyat keçirib. Bir qadında süd vəzinin implantı varsa, mamografiya müayinəsinə keçirmək olurmu? Bəzən qorxurlar ki, birdən partlayar, hansısa bir zədələnər implant. Belə bir risklər var mı? Hal-hazırda elə bir risk demək olar ki, yoxdur. Xüsusilə son nəsil implantlar çox keyfiyyətlidir. Bir də təbii ki, xüsusi manevralarımız var. Normal süd vəzi olan xanımlarda fərqli manevralarla çəkimlər icra olunur. Həm də cihazın özündə də fərqli protokollar var. İmplantlı xəstənin protokolu ayrı olur, onun sıxılması fərqli olur, onun xüsusi qaşıqları olur. Yəni, ona uyğun çəkimlər icra edirik. Xüsusi manevralar var ki, hansın ki, bu mamografiya çəkimini icra edən texniklər bilməlidir, bilirlər də təcrübəli texniklər. Bunun adı Eklund manevrasıdır. Yəni, Eklund manevrasında implantı çəkim icra edən texnik bir az geriyə çəkir, süd vəzini isə gilədən önə doğru tutaraq, sıvazlayaraq, önə doğru çəkərək qaşıqların arasına yerləşdirib kaliteli çəkim əldə eləmək mümkündür. Və bütün dünyada da icra olunur. İstər amputasiya olunmuş süd vəzi olsun, areola və gilə, yəni gilə və gilə ətrafı sahə qorunubsa, amma süd vəzinin içərisi tamamilə amputasiya olunub, yerinə silikon yerləşdirilibsə belə, məsləhət görülür ki, heç olmasa bir poza belə olsa, mamografiya görüntüsü alınsın. Çünki bəzi xərçəng növləri var ki, ilk növbədə kalsinatlarla özünü biruzə verir. Hələ solid törəmə yoxdur, düyün yoxdur, ələ gələn heç bir şey yoxdur. Amma dinamikada təzə əmələ gələn kalsinatlar olur. Və biz bunu implantlı olsa belə sadəcə mamografiyada görə bilirik. Ona görə mütləq lazımdır ki, əgər süd vəzi içərisi təmizlənibsə, amma gilə qorunubsa, gilə ətrafı sahə qorunubsa, bu o deməkdir ki, istər-istəməz orada bir neçə ədəd də olsa süd vəzi hüceyrəsi qalıb deməkdir. Yəni, biz izləməliyik yenə. Yəni, çox üzr istəyirəm, doktor. Hətta bir neçə süd vəzinin hüceyrəsi qalmağı belə yenidən xərçəng riskini yaradır. Bəli. Çünki cərrahlar da nə qədər də, çünki onlar da gözü ilə görərək süd vəzini təmizləyir. Onlar üçün çətindir gilənin altını tam çıxartmaq, çünki nekroza gedə bilər, gilə çürüyə bilər. Məcburdurlar ki, qanlana bilsin, bəslənə bilsin deyə bir hissəsini qorumağa məcburdurlar. Bir də aşağılarda, alt kvadranlarda oraya qədər girib tam təmizləyib qaşımaq, yəni makroskopik olaraq gözü ilə gördüyü qədər mümkündür. Mənim şəxsi praktikamdan işlədiyim müddətdə də ən çox gördüyüm təzə əmələ gələn, yəni nüks dediyimiz təzə yaranan xərçənglərin çoxu alt kvadranlarda, sağ da alt istiqamətində olur. Yəni cərrah nə qədər də əl qabiliyyəti çox-çox yaxşı da olsa, yəni
bir neçə hüceyrə belə ən çox o aşağı kvadranlarda qalır, bir də gilənin altında qalır. Ya bu məcburdur, yəni başqa yolu yoxdur. Yoxsa çürüyəcək, yəni o gilə düşəcək. Yəni məcburdur ki, orada bir şeylər qalsın ki, o qidalansın, düşməsin, yəni qopmasın. Elə olanda da bizim işimiz, yəni mamografiya lazımdırsa mamografiyasını eləməliyik, UZİ lazımdırsa, ultrasəs müayinəsi lazımdırsa onu mütləq eləməliyik. Necə aydın və gözəl izah edirsiniz doktor? Neçə ildir həkim fəaliyyəti göstərirsiniz? Tibb Universitetini bitirdiyimi saymasaq 2016'dan bəri tibb sahəsində işləyirəm. Və uzun müddət Türkiyədə fəaliyyət göstəribsiniz. Gəlin izləyicilərimizə sizin təhsiliniz və xaricdəki fəaliyyətiniz haqqında da məlumat verək. Çünki belə savadlı gənc kadrları görəndə özümüz də qürur duyuruq və o qədər aydın, əhatəli, savadlı izah edirsiniz ki, doktor, siz Türkiyədə harda təhsil aldınız? Qazi Universitetində, uzmanlığımı Qazi Universiteti radiologiya şöbəsində almışam. Bitirdikdən sonra da orada dəvət, yəni hocalarımın xüsusi dəvəti ilə özəl xəstəxanada, yəqin ki, adını çəkməyəcəm, özəl xəstəxanalarda, xəstəxanaların birində, ünlü hastanelərin birində işləmişəm. Fəaliyyət göstəribsiniz. Və bir dəfə söhbətimiz zamanı demişdiniz ki, uzmanlıq təhsilində yüksək ballardan biri radiologiyadır. Bəli. Elə birincidir doktor, yoxsa ki, elə ən... Hal-hazırda bugün üçün ilk 5-dədir, top 5-dədir. Bəs niyə məsə radiologiyanı seçdiniz doktor? Yəni, mən müalicədən çox, məsələn, digər həkimlərin görə bilməyəcəyi, başqalarının art eləyə bilməyəcəyi şeyləri görməyi xoşlayıram. Məsələn, nə bilim, Google-a kimsə yazsa ki, qripin müalicəsi nədir? Google belə məsələn müalicəsini deyəcək. Mən başqalarının baxıb görə bilmədiyi şeyləri görməyə xoşlayıram ona görə. Çox maraqlıdır. Doktor, radiologiyada son illər hansı yeniliklər var? Deyək ki, siz təhsil aldığınız vaxt yox idi, amma bugün var. Hal-hazırda radiologiyada bütün dünyanın diqqəti yapay zəkadadır, artificial intelligence. Yəni, bütün radiologiya cihazlarına MRT olsun, tomografi olsun, ultrasəs müayinə aparatları olsun, mamografiyanın özü olsun. Artıq yapay zəka yerləşdirilir və həkimlə hal-hazırda yapay zəka arasında nə dərəcədə uyğunluq var, o qarşılaşdırılır. Bəlkə bilmirəm, 50 ildən sonra elə olacaq ki, heç həkimə ehtiyac qalmayacaq, bu süni intellekt bizi əvəz eləyəcək və diaqnozu o qoyacaq. Amma hələ ki, bu sahədə çox sayda araşdırmalar gedir. Hal-hazırda edilən çalışmaların, məqalələrin istər Amerikada olsun, istər Türkiyədə olsun, Avropada olsun, bir çoxu yapay zəka, süni intellekt üzərinədir. Sizin amma ixtisasınız birbaşa süd vəzi ilə bağlıdır, deyil mi, doktor? Ümumi radiologiyanı bitirdikdən sonra bizdə rəsmi olaraq Türkiyədə, xüsusi yandal sahəsi olaraq süd vəzi radiologiyası deyə bir yandal sahəsi yoxdur. Sadəcə çocuq radiologiyası sahəsi var. Əgər kimsə özünü hansısa dar, daha ixtisas üzrə ixtisaslaşdırmaq istəyirsə, bu sahədə əlavə olaraq işləməlidir, kurslara getməlidir, seminarlara getməlidir, başarı bəlgəsi əldə eləməlidir. Mən də onun kimi non-invaziv radiologiyanın təbii ki, kurslarının hamısını getmişəm, başarı ilə tamamlamışam, o seminarlardan keçmişəm, süd vəzi üzrə xüsusi yəni MRT kursları olsun, bunun görüntüləmə kursları olsun və təbii ki, bizim yəni saygıdəyər hocamız, buradan kendisinə selam söylüyorum, Serap Hoca sayəsində yəni süd vəzi istiqamətində Serap Gültəkin zaten Türkiyədə 10 yəni meşhur süd vəzi radioloqlarından biridir. Ankara'da hocam selamlar. Və doktor, onu da qeyd edim ki, biz uzman invaziv radioloqlarla verişimizdə söhbət etdiyimiz zaman onlar qeyd edirlər ki, artıq belə deyək də, bəzi əməliyyatları belə invaziv yollarla biz radiologiyada həll edə bilirik. Hətta bəzi cərrahlar var ki, keçirlər onlar da bizim kimi artıq müxtəlif invaziv əməliyyatları. Bəs invaziv əməliyyatlar da sizin ixtisasınıza daxildirmi, doktor? Əlbəttə, biz uzmanlıq təhsili aldığımız müddətdə rotasiyonlarımız olur. Yəni, kiminə görə dəyişir təbii ki, 6 ay, 8 ay, 3 ay, 10 ay. Məsələn, mən öz şəxsi adıma deyim, mənim invaziv radiologiya rotasiyam 13 ay olub. Yəni, bu bir ildən fazladır. Yəni, invaziv anji olsun, vaskülər və non-vaskülər ikisi birlikdə 13 aylıq rotasiyon sürəm olub. Yəni, bir ildən daha çox sırf invaziv radiologiya ilə məşğul olmuşam. Süd vəzi radiologiyasına zaten bəhs etmirəm, onun ayını demək olar ki, itirmişəm. Digər ixtisaslarda da, məsələn, kas iskelet olsun, neuroradioloji olsun, hər birinin minimum 6 aylıq eğitim sürəsi olur. Yəni, və invaziv radioloqlar qeyd edirlər ki, bütün halda biz də şualanırıq. Doğrudur. Hansı şual riskləri olur bir invaziv radioloqun, doktor? Hissləri? Bəli, riskləri. Riskləri. Belə ki, ən çox təsir eləyir kemik iliyi, sümük iliyinə,
gözdə lenslərimizə təsir edir, katarak yaratma riski var, qalxana bənzər vəz xərçəngi yaradır. Mənim tanıdığım çox sayda radioloq var ki, hətta invaziv radioloq belə deyirlər, normal kesişsel görüntürəmə ilə tomografiya MRT oxuyur və papilyar tiroid kanseridirlər. Yəni, çox rast gəlinir, leykoz riski çox olur radioloqlarda. Şuanı nədən alırsınız ki, doktor, hansı aparatdan alırsınız? Mamografiyadan, rentgendən və təbii ki, invaziv radioloqlar, DSA dediyimiz digital subtraction angiografi cihazın altında bizzat işlədikləri üçün onlar daha çox məruz qalır. Bəs hər hansı bir şəkildə özlərini qoruya bilmirlərmi bu şuadan, doktor? Qurğuşun önlüklər geyirik, qurğuşun boyunluqlar taxırıq, amma yenə də yəni, təbii ki, risk yüksəkdir. Məsələn, biz sizin illik yol verilə bilən radiasiya dozanız 2 millisivert isə, biz də 4 millisivert qəbul edirlər və biz riskli əmək peşə sahəsində işlədiyimiz üçün bizim pensiyaya çıxma yaşımız daha fərqlidir. Təqaüd yaşımız fərqlidir. Ondan sonra iş saatlarımız daha fərqlidir. Yəni, bunları nəzərə alır dövlət strukturları. Təkrar yenə seçərdinizmi, doktor, invaziv radiologiyanı bu riskləri bilərək? Hər halda bilərək də yəqin ki, seçibsiniz. Radiologiyanı bilərək seçmişəm zaten. Yazanda belə çox adam deyir ki, niyə yazırsan? Yəni, gələcəkdə xərçəngi olma riskim var. Bax, ətrafında filan kəslər, radiologda onlar qalxana bənzər vəzi xərçəngi olublar, leykoz olanlar var. Yəni, dedim, alın yazısı varsa olacaq, o yoxdursa olmayacaq. Ya, amma mən yəni, bu ixtisası təbii ki, sevirəm. Hı. Yenə də TUS-a versəm, yenə uzmanlıq sınavına girsəm, təbii ki, yenə radiologiya yazaram. Bunu sevirsiniz. Allah sizə can sağlığı versin, sağ doktor. Bir də bir sual verim. Biz bəzən xəstəxanalara gedəndə orada rentgen otağıdır, başqa adamlar girməz deyirlər. Amma bəzən rentgen çəkilən adamın, misal üçün, mənim uşağım rentgen çəkilirsə, mən heç vaxt onu tək qoymamışam balaca vaxt onda. Yanında durmuşam, əlini tutmuşam, bilirəm hansı risklər var. Düz də belə bir qurğuşundan da mı o xalatları əynimizə geyinirik girəndə? Bəli, bütün halda yenə uşağın yanında olmuşam. Rentgen çəkilən adam nə qədər uşağı alır, doktor? Və yaxud MRT çəkilən adam, yaxud o MRT çəkilən otaqda gəl bir nəfər də durursa? MRT-də şua yoxdur. Tomografiya da var. Bir də təbii ki, rentgen də var. Mamografiyada da var. Belə ki, hansı orqana çəkim icra olunur, ona görə dəyişir. Cihazın protokoluna görə dəyişir. Hansı orqanın hansı hissəsinə çəkim olacaqsa, ona görə belə dəyişir və xəstənin kilosu da təsir edir. Kilolu olduqca, təbii ki, radiasiya dozu biraz daha yüksək olur. Bu, süd vəzi üçün də keçərlidir. Biz ona görə süd vəzində, məsələn, qaşıqların arasında süd vəzini sıxışdırırıq. Mümkün olduğunca daha çox sıxışdırırıq ki, xəstənin aldığı dozu mümkün olduğunca azaldaq. Doktor, əgər biri rentgen çəkilirsə, yanında da otaqda kimsə durursa, o da eyni doz qədər rentgen almış olur? Onun qədər almır, daha azalır, amma bəli, o da alır. Ona görə yaxınlarına, biz də uşaqlara, yəni çocuk radiolojisində çalışarkən, uşaqlara, məsələn, rentgenlən bağlı çox çəkimlər icra olunur. IVP-lər olur, sonra sistografiyalar olur. Təbii ki, tək qoya bilməz valideyn. Elə olanda mütləq valideyn biri qalır, bir valideyn və boynuna qurğuşun taxırıq, paltar xüsusi qurğuşun önlüklər verilir. Risk azalmış olur təbii ki. Bir də yəni, nə qədər müddət çəkim icra olunacaq, onun da vaxtı önəmlidir. Nə çəkilir, hara çəkilir, kilosu, xəstənin kilosu, onun yanında duran valideyn nə qədər ona yaxındır. Bir metrdən sonra yəni, %10-dan daha az olur. Yəni, çəkim icra olunan masayla valideyn arasındakı məsafə artdıqca valideynin aldığı doz daha da azalır. Daha azalır. Bəs axı, doktor, həkimlər axı digər otaqda pəncərədən baxırlar, digər otağa da şua keçir o zaman? Yox, o pəncərə qurğuşunlu olur. Hə, o pəncərə özdə qurğuşunlu olur. O pəncərə adi şüşə deyil, o qurğuşunlu şüşədir. Yox, ona görə almırlar. Ya da komple divara qurğuşunluyurlar. Patolog, yer, divarların hamısı hermetik olur. Yəni, bütün divarlar qurğuşunlanmış olur ki, keçirməsin. Bir millimetrlik belə qurğuşun bəs edir. Tomografiyada biraz fərqlidir orada qurğuşun şua miqdarı daha çoxdur. Təbii ki, onun qurğuşun qatının qalınlığı da fərqli olur. Amma mamografiyada məsələn 1 milimlik qurğuşunla otağı hermetik olaraq izolasiya eləmək bəs eləyir. Çox maraq. Amma MRT-də şua olmur, deyil mi? Yox, doktor? Heç bir ziyanı yoxdur o zaman şua MRT-nin. Deyil, elektromagnetik dalğalarla çəkimlər icra olunur. Sadəcə MRT çəkilən otağa dəmirlərlə girmək olmaz, sonra bank kartları ilə girmək olmaz. MRT-də olan şəxslər bilirlər, qəti şəkildə hətta
elektromanyetik otaq olduğu üçün, yəni dəmir olan hər hansı bir şeylə qəti şəkildə olmaz. Çox faciəvi sonuçlar yarana bilər. Çünki aparat o ətraf otağın içərisində əgər bir dəmir metal belə varsa, xəstəyə dəyib daha sonra o qapalı qutu şəklində olur axı MRT cihazı. Çox sərt bir şəkildə dəyib xəstəyə ciddi travmalar verə bilər. Beyin qanaxması bunu, da buna daxildir. Mən yaşamışam, oğlumu MRT aparanda doktor təbii ki, bütün dəmirdə metal olan hər şeyi verdim, yadımdan çıxdı. Uşağın köynəyinin düyməsi dəmirdən imiş, unutmuşam, əlimdə tarap deyə aparat özünə çəkdi. Sonra saxladılar, mən o içərdən götürdüm onu. Doktor, bəs süd vəzinin də MRT müayinəsi olurmu? Əlbəttə, süd vəzində də olur. MRT bu arada skrinik proqramına daxildir, yüksək riskli xəstələrdə. Amma yeri gəlmişkən deyim ki, ultrasəs müayinəsinin taramada, skrinikdə yeri yoxdur. Mamografiya və süd vəzi MRT-si skrinik proqramının bir modalitelərindən biridir. Süd vəzi MRT-si kimlərə məsləhətdir? Problem çözücü amaçla. Məsələn, mamografiyada baxdıq, ultrasəs müayinəsində baxdıq, bizim üçün şübhəli qalan bir sahə var. Buna biopsiya mı eləyək, takibə mi qoyaq, bu necə bir şeydir və ya radioloqlar arasında bir fikir ayrılığı yaranır. Belə olduğu halda süd vəzi MRT-si icra olunur. Yüksək riskli xəstələr, məsələn, az öncə dediyiniz kimi anasında, bacısında süd vəzi xərçəngi var və ya özündə genetik pozitivdir, az öncə dediyimiz BRCA1, BRCA2 mutasiyonu var, amma xəstə süd vəzlərini aldırmır. Bununla, bu xəstələrdə mütləq ildə bir dəfə süd vəzi MRT-si çəkilir skrinik proqramının bir proqramına daxil olduğu üçün. Və ya daha əvvəllər döş qəfəsinə şüa terapiya alıb, hər hansı başqa bir səbəbdir, məsələn, lenfoma səbəbi ilə ağciyər xərçəngi. Bu da süd vəzi riskini artıran bir durumdur. Belə olduğu halda da bu xəstələrə süd vəzi MRT-si tövsiyə olunur. Bəzi xəstələr var ki, sindromik xəstələrdir və ya başqa, tamamilə başqa bir gen mutasiyası var. PL3 mutasiyası olsun, Li-Framin sindromu olsun. Bu cür xəstələrdə də yenə süd vəzi MRT-si icra olunur. Yəni, süd vəzi MRT-si yəni, hər yerindən qalxan gedib çəkdirməməlidir. Birincisi, müayinədən keçməlidir, həkim görməlidir onkoloqu, cərrah. Sonra ona müvafiq olaraq, protokola uyğun olaraq ardıcılıqla başlayır. 40 yaşın üstündədirsə mamografiya çəkilir, ona görə lazımdırsa əlavə çəkimlər icra olunur. O belə yetməzsə, o zaman süd vəzi MRT-si tövsiyə olunur. Amma bu az öncə saydığım səbəblər var isə, skrining proqramına daxil olduğu üçün və məsələn, özündə süd vəzi xərçəngi var, hər ki süd vəzi alınıbdır, amma həkim radioloq o əməliyyat çapığında onu narahat eləyən bir görüntü görür. Bilmir məsələn, yağ nekrozlu durumu, çünki bəzi yağ nekrozlar var ki, əməliyyat çapığı nahiyəsində əmələ gəlir, yeni yaranan süd vəzi xərçəngini imitasiya edir. O mu, bu mu ayrımını yapmaq üçün belə bəzən süd vəzi MRT-si çəkirik, icra olunur. Doktor, deyək ki, bir il əvvəl misal üçün mən süd vəzini mamografik müayinəsinə keçmişim, mamografiya müayinəsinə keçmişim. Bir il ərzində süd vəzi xərçəngi yarana bilərmi? Ola bilirmi ki, növbəti mamografiyada süd vəzi xərçəngi aşkar olunsun? Bəli, ola bilər, əlbəttə. O, təbii ki, diferensiasiya dərəcəsindən asılıdır. Hətta elə olur ki, 6 ay sonrakı müayinədə üzə çıxır yenisi. Yəni, 6 ay öncəki kontrolda heç belə bir şey yox idi. 6 ay sonraki kontrolda yeni gələşən asimetriya sahəsi var, məsələn, mamografiyada və ya ultrasəs müayinəsində yeni yaranmış hipoexogen toxuma sahəsi yaranır, kənarlarına hamar olan, bizi narahat eləyən. Yəni, mümkündür bu. Mənim şəxsi praktikamda 3 ayda belə görmüşlüyümüz olubdur. Doktor, bəs deyək ki, bir mamografik müayinəyə gələndə həkim əllə də yoxluyur mu süd vəzi? Süd vəzini? Bəli, əllə müayinə daxildir təbii ki. Cərrahlar zaten xəstə içəri ilk gəldiyində cərrah olsun və ya onkoloq olsun, biz radioloqlar özümüz olaq, hətta mamografiya otağına gələndə texnikin özü belə süd vəzini qaşıqların arasında sıxışdırmadan öncə müayinə edir. Əlbəttə, ilk müayinə metodu ən bəsit, ən sadə müayinə metodu əllə müayinədir. Amma kifayət qədər informativ deyil. Deyil, xeyr, deyil. Çünki əllə müayinədə ələ nəsə gələ bilər, amma bunun nə olduğu, adətən ələ gələn düyünlərin çoxu kistalar olur, fibroadenoma düyünləri olur. Xərçəng ələ gəlməsi düzdür, mümkündür əlbəttə. Amma yəni bunu əllə baxıb, sən bu xərçəngdir, bu fibroadenomadır, bu kistadır demək mümkün deyil. Bir də doktor, mamografiya müayinələrini həkim özü aparmır da texnikləriniz icra edir, deyilmi? Bəli, texniklər, mamografiyanın texnikləri, xüsusi bu sahədə təhsil almış
ixtisaslaşmış, sertifikasiyasını keçmiş texniklər icra edir. O zaman radioloq nə qədər uzman olsa da, peşəkar olsa da, əgər texnikin gözdən qaçırdığı nüanslar varsa, bunu yaxşı icra edə bilmirsə, bu nəticəyə təsir göstərir, doktor? Bəli, çəkim optimal şəraitdə icra olunmalıdır. Yəni, xüsusi çəkim protokolları var. Həkim radioloq olaraq mən ekranımda o görüntüləri gördüyümdə bilirəm ki, məsələn, bu texnik bu çəkimi düzgün mü həyata keçirib, yoxsa əksikləri mi var? Xüsusi yəni pozisiyalar var ki, döş qəfəsi əzələsi, melio dediyimiz pozisiyada heç olmasa gilənin yarısına qədər girməlidir. Pektoral əzələni görməyə çalışmalıyıq. Aksillalar, qoltuq altı nahiyələr, meliografiyalarda mütləq şəkildə incələmə alanına daxil olmalıdır. Yəni bunu daxil etməyən bir texnikdirsə, təbii ki, təcrübəsi biraz az. Yəni belə deyək də, texnik əgər işini doğru etmirsə belə siz bunu görə bilirsiniz, həmən düzəliş edə bilirsiniz, deyilmi? Yəni əslində yenə də bütün halda siz nəzarət eləmiş olursunuz. Doktor, bəzən çox çəkili xanımlarda çox böyük süd vəziləri olur. Hətta arıq xanımlarda belə böyük süd vəzinə rast gəlinir. Bu mammografiya müayinəsində sizə çətinlik yaradırmı? Tam tərsi, öz şəxsi adıma deyim ki, ən sevdiyim məmə tipləridir. Böyük süd vəzi, tip A məmələr. Çünki mamma, bəli. Yağ dokudan zəngin olduğunda, vəz toxması sıxlığı daha az olduğunda mammografiyanın həssaslığı yüksəlmiş olur. Belə olduğu halda biz mammografiyada yeni yaranan bir düyün olsun və ya hər hansı başqa bir şey olsun çox rahat bir şəkildə görə bilirik. Normalda süd vəzi sıxlığı çox olan xanımlarda mammografiyada görüntü ağ rəngdə olur. Yeni yaranan hər hansı bir törəmə, düyün, nəsə başqa bir şeylər də ağ rəngdə olur. Ağın üstündə ağ superpozisiya olur və biz bunları artılayıb seçə bilmirik. Amma qara fonda, yəni yağlı süd vəzi olan, yağ dokudan zəngin olan süd vəzi tipində, yəni tip A, tip B yapılı süd vəzi toxmasında biz rahat şəkildə yeni yaranan düyün olsun, törəm olsun, asimetriya sahəsi olsun görürük. O yüzden məcburuq ki, süd vəzi toxması sıx olan xanımlara tomosintez müayinələri əlavə eləyək, nə bilim, əlavə spot kompressiya çəkimləri olsun, magnifikasiya çəkimləri olsun və ultrasəs müayinəsi əlavə eləyək. Amma yəni ona o yüzden deyim ki, qaşıq baxımından, ölçü baxımından deyirsiniz, heç bir problem yoxdur. Kiçik vəzli xanımlara uyğun fərqli qaşıqlar var, böyük vəzli xanımlara uyğun fərqli qaşıqlar var. Yəni sizdən qaçış yoxdur da, doktor. Bütün halda müayinə edirsiniz. Doktor, bir də bizə bəzən xanımlar yazırlar ki, mən mammografiya müayinəsindən keçmişəm, doktor. Həkim bir də ultrasəs müayinəsinə göndərir. Yəni biz elə düşünürük ki, mammografiya son həddi, son pillədir. Yəni mammografiyadan ötə bir müayinə yoxdur. Bir qadın mammografiya müayinəsindən keçibsə, süd vəzi üçün hər şeydən keçib deməkdir. Nəyə görə mammografiyadan keçən xanımları bəzən həkimlər bir də ultrasəs müayinəsinə göndərirlər? Biz çünki onu daha zəif müayinə kimi bilirik. Bu çox aktual, mənim üçün bu dəqiqə ən çətin problemlərdən biridir. Mən mammografiyaya gəlmişəm, standart 4 poza çəkilib mənə, deyir xəstə, mən dozamı almışam, mənə diaqnoz qoy. Və süd vəzi toxuması da az öncə dediyim kimi çox sıxdır. Yəni 4 ədəd, belə deyim, loridə desək, şəklə baxaraq diaqnoz qoymaq mümkün olmur bəzi xəstələrdə. Biz məcburuq əlavə çəkimlər eləmək. Mammografiya üst level bir çəkim deyil. Mammografiyanın öz ilgi alanları var, ultrasəs müayinəsinin öz ilgi alanları. Mammografiya müayinəsində biz qoltuq altı nahiyələri, regional limfa düyünlərini və ya körpücük altı, körpücük üstü limfa düyünlərini rahat bir şəkildə dəyərləndirə bilmərik. Yəni, orada nəsə varsa biz mammografiya da görmürük, görə də bilmərik. Bunun üçün ultrasəs müayinəsi icra edirik. Amma mammografiyada da mikrokarsinatlar olur, xoş xəstəli, bəd xəstəli. Bunu da ultrasəs müayinəsində görə bilmirik. Asimetriyalar mammografiya terminidir. Yəni, hər asimetriyanın ultrasəs müayinəsində qarşılığı yoxdur. Hər törəmənin də mammografiyada qarşılığı yoxdur. Yəni, hər modalitənin, hər çəkimin özünə uyğun sahələri var və ona uyğun yönləndirilməlidir xəstə. Bu, ondan üstündür, fikri tamamilə ortadan qalxmalıdır. Hər birinin öz baxış sahəsi var, mammografiyanın ayrı yeri var, ultrasəs müayinəsinin ayrı yeri var, süd vəzi MRT-si tamamən başqa bir leveldir. Yəni, orada baxdığımız şeylər də tamamilə fərqlidir, az öncə dediyim səbəblərdən ötürü. Yəni, ona görə birindən, o birindən üstündə deyək. Əvəz etmir, yaxud. Əvəz etmir. Yəni, birlikdə ikən bizə tanısal bir diaqnoz qoymağa kömək edir. Yəni, mən mammografiya çəkdirdim, 4 dənə 2 CC, 2 MLO pozisiyası şəkil aldı, çəkmişsiniz siz mənə, doktor deyirlər. Mənə diaqnoz qoyun, qoymaq mümkün olmur çox var. Bir az sıfır demək məcburiyyətindəyik. Bir az sıfır müayinə tamamlanmamışdır deməkdir və altına tövsiyələr yazır həkim, radioloq. Siz sıx toxuma paterni səbəbi ilə
əlavə olaraq tomosintez və ya məsələn bu müayinələr də keçilməlidir ki, ondan sonra biz sizə diaqnoz qoyaq. Mən o cür süd vəz toxumasına biraz 2 və ya biraz 3 deyə bilmərəm. Nəticədə o raporun altında imzam olacaq, düzdürmü? Sabah o başqa bir yerə gedəcək, o sıx vəzli toxuması olan xanım. Məsələn, ultrasöz müayinəsini orada icra ediləcək. Və orada biraz 4, 4B, 4C və ya 5, yəni şübhəli biopsiya ehtiyacı olan bir törəmə aşkar olunacaq. Və mənim mamografiya raporuma baxıb, xoş xəstəli deyibsiz deyəcəklər. Yəni, mən məsuliyyət daşıyıram yazdığım hər rapora görə. Əgər biraz sıfır demişəmsə, müayinə tamamlanmayıb deməkdir. Yəni, tamamlanmamış bir müayinəyə diaqnoz qoymaq mümkün deyil. Doktor, illər əvvəldə, təxminən bir neçə il əvvəl bizim cəmiyyətimizdə mamografiya müayinəsi yeni-yeni belə deyək də, anlayışı var idi, yeni-yeni insanlar tanıyırdılar və mən yadımdadır ki, o vaxtı bu mamologlar, radiologlar o qədər çətinlik çəkirdilər ki, mamografiyaya gəlin, mamografiya müayinəsi vacibdir, lazımdır deyəndə, hətta xatirimdədir, biz mamografiya nədir deyə təxminən bir 40-50 qadın arasında sorğu keçirəndə demək olar ki, bir, nə bilim, misal üçün 40 nəfərdən bir 30-35-i ümumiyyətlə mamografiyanın olduğunu bilmirdilər, başları Doğru. çıxmırdı. Çox şükür ki, illərlə aparılan təbliğatın nəticəsində artıq xanımlarımız mamografiya müayinəsinin olduğunu bilirlər. Çox şükür, artıq soruşanda bilirlər. Amma məsələ budur ki, indi də başqa bir təsəvvür var. Biz o qədər mamografiya müayinəsini qabartmışıq ki, süd vəzinin digər müayinələri kölgəsində qalıb artıq insanlar digər süd vəzi müayinəsini qəbul etmək istəmirlər ki, mamografiya son pillədir. Mən mamografiya müayinəsinə keçəndən sonra daha zəifinə niyə gedim keçim ki? Yəni nə məqsədi var ki, həkim mənim bir də ultrasəs müayinəsinə keçirir deyə soruşurlar. Məncə elə bu mövzuda da çox geniş təkrar müzakirələr aparmalıyıq. Çünki mamografiyanın öz gördüyü sahələr var və görmədiyi, əksik qaldığı yerlər var. Yəni, bu daha üst leveldir, bu son aşamadır, bu mən doz aldım, mən bu çəkib elədim, qutardım, mənim əlimə diaqnozumu verin, olmur. Yəni, süd vəzi spesifik bir orqandır, çox çətin bir orqandır. Gözdən kaçırmaya, nəyisə görməməyə yatqın bir orqandır o strukturuna bağlı olaraq. Amma dediyim kimi, yəni mamografiyanın öz ilgi alanı var, pozitiv və negativ çatışan və ya çatışmayan tərəfləri var, ultrasəs müayinəsinin öz əksik qalan yönləri var. Bunlar hamısı birlikdəykən bizə klinik bir diaqnoz verir. Yəni, screening proqramı düzdür, mamografiya ilə icra olunur. Screening proqramında sadəcə və sadəcə iki, hər süd vəzinə, hərəsinə birər ədəd olmaq üzərə CC MLO pozisiyalar çəkilir. Bu, Türkiyədə də belədir və həkim radioloqlar biraz sıfır yaza bilir. Məsələn, asimetriya sahəsi zəndi izodens düyün mövcuddur, biraz sıfır. Yəni, bu izodens düyünün iç strukturunun nə olduğunu ayırt eləyən müayinə metodu ultrasəs müayinəsidir. Biz bir düyünün içərisində maye mi var, yoxsa bu qatı bir düyündürmü, törəmədirmi, sərt bir düyündürmü, bunun ayrımını mamografiyada yox, ultrasəs müayinəsində icra edirik və ya bunu təbii ki, MRT də göstərir. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku Sito Hospitalının həkimi, uzman radioloq Səriyyə Allahverdiyeva idi. Efirimiz isə davam edir. Bəli, əziz tamaşaçılar, beləcə bir verilişimizin də sonuna gəlib çatdıq. Sabah isə həftənin son buraxılışı ilə sizin qarşınızda olacağıq. Sağ olun, sağlıqla qalın.